Cahan Ticaret Mərkəzi, Camaat Etiraz Aksiyası keçirilir. Naxçıvanda Cahan Ticaret Mərkəzinin 100-ə yaxın sahibkarı dükanları bağlayıb etiraza çıxıblar. Baxın, bütün dükanlar hamısı bağlıdır. Hamı bağlayıb, heç kim açmayıb bu günləri. Hamı bağlıdır, heç kim də işləmir. Ticarətçilər yer haqlarının artırılmasından şikayətçidir. Onların sözlərinə görə, yer haqları vaxt aşırı artırılır. Son artımdan sonra ticarətçilər vergi və sosial ödənişlər də daxil hər ay 350 manat ticarət mərkəzinə ödəmə edirdilər. Lakin bir ay əvvəl tələb qoyulub ki, 350 manat olduğu kimi qalır, 110 manat da əlavə vergi və sosiala ödəməlidirlər. Bu məbləğ isə ticarətçilərin büdcəsini aşıb və etiraza səbəb olub. Hamı girişmiş bura, kiralarımızı qaldırıblar, biz nə işin maraqlanmır, nə müdiriyyət gəlir, nə başqası gəlir, heç kim gəlmir. Hamı da dükanlarını bağlayıb, burada gözləyir ki, kimsə maraqlansın, heç kim də gəlmir. Kiralarımızı da qaldırıblar, Cahan Ticaret Mərkəzi. Cahan Ticaret Mərkəzi Cahan Holding Kommersiya Şirkətləri İttifaqına daxildir. İttifaqın prezidenti Naxçıvan Ali Məclisinin deputatı Vüqar Abbasovdur. Lakin Vasif Talıbov vəzifədən kənarlaşdırılana qədər Abbasov Talıbovlar ailəsinin ən yaxın adamı olub, Talıbovların biznes ortağı sayılırdı.